Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördü. Əvvəlcə anonslara nəzər salaq. Metronun 28 may stansiyasının qarşısına şəxsi avtomobillərin girişi bağlandı. Xüsusi təyinatlı qüvvələr dərin qar və şiddətli soyuqlarda döyüş əməliyyatlarına hazırlaşdı. Əgər biz münaqişənin həllini istəyiriksə, Ukraynaya hərbi dəstək göstərməliyik. NATO-nun baş katibi Jens Stoltenberg Roma papasının çağırışına münasibət bildirdi. Haiti'də silahlı dəstələr istəklərinə nail oldular. Ölkənin baş naziri istefa verdi. Azərbaycanda dövlət səfərində olan Qazaxıstan prezidenti Kasım Jomart Tokayev bugün Füzuli rayonuna gedib. Bugün Qazaxıstan prezidenti Kasım Jomart Tokayev Füzuli şəhərinin baş planı ilə tanış olub. Bununla bağlı hazırlanan reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Ölkəmizdə səfərdə olan Gürcüstan parlamentinin təhsil, elm və gənclər məsələləri üzrə komitəsinin sədri Givi Mikanadzinin başçılığı etdiyi nümayəndə heyəti Fəxri Xiyabanda ümumili lider Heydər Əliyevin məzarını ziyarət edib. Şəhidlər xiyabanında torpaqlarımızın ərazi bütövlüyü və suverenliyi uğrunda canından keçən qəhrəmanlarımızın məzarları da ziyarət olunub. Azərbaycanda ilk dəfə beynəlxalq su təsərrüfatı sərgisi keçirilir. Bakı su həftəsi çərçivəsində baş tutan sərgiyə maraq böyükdür. İlk dəfə təşkilinə baxmayaraq 16 ölkənin 100-ə yaxın şirkət təmsil olunur. Həm Azərbaycanda bu sahənin daha da inkişafı üçün ölkəyə yeni texnologiyalar, investisiyalar cəlb olunur, həm də Qarabağın içməli su təminatının gücləndirilməsi istiqamətində yeni əməkdaşlıqlar qurulur. İndi sərginin keçirildiyi Bakı Expo mərkəzinə bağlanırıq. Əməkdaşımız Nuray Mustafa ətraflı məlumat verəcək. Nuray, efirdəsiz. Bundan əvvəlki buraxılışımızda məlumat verdiyimiz kimi Bakı su həftəsi çərçivəsində artıq sərgi öz işinə başlayıb. Elə biz də məhz sərginin keçirildiyi Bakı Expo mərkəzindəyik. Burada yerli və xarici şirkətlər təmsil olunur. 16 müxtəlif ölkədən 100-ə yaxın iştirakçı var. Elə stendlərdən biri də məhz Türk şirkətlərinə məxsusdur. Bəs istərdim ki, düşüncələrini məhz iştirakçıların elə özündən eşidək. Salam, hər vaxtınız xeyir. Özünüzü təqdim edeyim. Ben su yapı şirketinin nümayəndəsiyim, Azərbaycan nümayəndəsi. İsmin tarif. İlk dəfədir ki, belə bir tədbir keçirilir və sizin şirkətdə təmsil olunur. Düşüncələrinizi bilmək istəyirəm. Şirkət olaraq uzun illərdir buradayız. 25 ildən fazladır buradayız. Amma ilk dəfə böyle bir beynəlxalq təşkilata iştirak etməkdən dolayı bizə çox məmnun olduq. İnşallah çox daha geniş kapsamlı devam edər. Azərbaycanın böyle beynəlxalq olaraq sahalarda tanınmış olmasını çox memnuniyyətlə qarşılıyoruz. İnşallah bundan sonraki de çok daha başarılı sergilere yine ev sahipliği yapar. Bütün dünya Azerbaycan'ı çok farklı bir gözle görüyor. İnşallah daha fazla tanınır. Bəs ümumiyyətlə təqdim etdiyiniz məhsullar nəyə xidmət edir, üstünlüklər nələrdir? Çox qısa məlumat almaq istəyirəm. Biz layihə şirkətiyiz. Şirkət olaraq bütün mühəndislik sahalarında iş görəcək potensialimiz var. Azərbaycanda ümumiyyətlə suvarma sahasında iştirak ediyoruz. Daha əvvəldən 15 rayonda suvarma birliklərinin rehabilitasiya işlərini gördük. Axırıncı layihəmizdə Azərbaycanın Mingəçevir su anbarından Hacı Qabul gölünə kadar gelecek yaklaşık 205 kilometre uzunluğunda bir büyük suvarma sistemlerinin ana kanalının layihesini gördük. Yakın zamanda da inşallah onun tikintisine başlanma ihtimali var. Su dünyanın en büyük problemi. Azerbaycan'da da su büyük bir problem. O yüzden neften daha kıymetli olduğunu düşünüyorum. Suya çok kanaat etmek lazım. Onu çok yakışı istifade etmek lazım. Biz de Türk şirketleri olarak, su yapı olarak Azerbaycan'ın bu su problemlerine bir nebze
ülkemize katkıda bulunursak çok memnun oluyoruz biz de. Teşekkür ederim, uğurlar dileyerek. Belli qeyd etdiyimiz kimi 16 müxtəlif ölkədən 100'e yaxın təmsilçi məhz burada təmsil olunur və bu su həftəsi çərçivəsində konfransların və eyni zamanda bu cür sərginin də keçirilməsi gözlənir və sərgi bugünlərdə davam edəcək. Hələlik bizim buradan çatdıracaqlarımız bunlardan ibarət idi. Sözü yenidən sizə ötürürük. Hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Nuray Mustafa idi. Son dəqiqə məlumatını diqqətinizə çatdırırıq. Bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Qazaxıstan Respublikasının Prezidenti Qasım Jomart Tokayev Füzulidə inşa olunan Kurmanqazı adına Uşaq Yaradıcılıq Mərkəzinin açılış mərasimində iştirak ediblər. Azərbaycanın mədəniyyət və incisənət xadimləri, Füzuli şəhər sakinləri və Kurmanqazı adına Uşaq Yaradıcılıq Mərkəzində təhsil alacaq uşaqlarla görüşüblər. Bugün həmçinin Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Qazaxıstan Respublikasının Prezidenti Qasım Jomart Tokayev Füzulidə inşa olunacaq Mərkəzi Rayon Xəstəxanasının layihəsi ilə tanış olublar. Davam edirik. Bugündən metronun 28 may stansiyası və Bakı Dəmir Yolu Vağzalının qarşısına avtomobillərin girişi qadağan olunub. Həmin əraziyə ancaq ictimai nəqliyyat vasitələri buraxılır. Bəs parklanma yerlərinin fəaliyyətinə icazə verilirmi? Hazırda vəziyyət necədir? Bu barədə bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Nərmin Kərim məlumat verəcək. Nərmin, sualları eşitdin. Buyur, söz səndədir. Bakının ən çox axın olan ümumiyyətlə gediş-gəlişin sıxlığın bol olduğu yerlərdən biri, metro stansiyalardan biri 28 mayın ətrafı artıq bugündən avtomobilsiz zonaya çevrildi. Qərar artıq bugündən qüvvəyə mindi və elə bu məqsədlə bu ətrafda ümumiyyətlə dəmir yolu vağzalının ətrafında fərdi avtomobillərin hərəkəti məhdudlaşdırılıb və operatorum Qəhrəman Məmmədovdan xahiş edəcəm bu görüntüləri gətirsin ekranlara. Məqsəd Qovşaqda nəqliyyat mübadiləsinin və piyada axınının düzgün təşkili üçün ictimai nəqliyyat hubunun yaradılması, eyni zamanda ərazinin piyadalaşdırılması və təhlükəsiz mühitin formalaşdırılmasıdır. Elə ekranlarda da görürsünüz, artıq hərəkət təmin olunur. Eyni zamanda məlumatlı olmayan sürücülərə bu barədə məlumat verilir. Yol polisləri hal-hazırda bunu icra edir. Ümumiyyətlə, qərarın icrası Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi və Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən birgə həyata keçirilir. Qeyd etdiyim kimi, bugündən qüvvəyə mindi. Bu ərazidən sadəcə müntəzəm sərnişin daşıma fəaliyyəti göstərən ictimai nəqliyyat vasitələrinin hərəkətinə icazə veriləcək. Buradan istifadə edə biləcəklər. Eyni zamanda parklama yerləri də öz fəaliyyətini artıq dayandırdı. Ümumiyyətlə, bir məlumatda qeyd edək ki, bura gün ərzində ən çox marşrutların istifadə etdiyi ərazidir. 13 müxtəlif marşrut üzrə 1237 dəfə avtobus keçir gün ərzində buradan və eyni zamanda qeyd edeyim ki, məhz bu avtobuslardan istifadə edən sərnişinlər bu əziyyət çəkirdilər avtomobilin burada sıx olmasından. Məqsəd həm də bu istiqamətdə balansın qorunmasıdır, amma necə və nə cür bu barədə hazırladığımız reportajdan daha ətraflı məlumat verəcək ki, bu vasitə ilə anonsunu da vermiş olaq. Odur ki, bizi izləməkdə davam edin. Hazırda isə çatdırmaq istədiyimiz məlumatlar bundan ibarət idi və sözü təkrar sizə ötürürük. Hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Nərmin Kərim idi. Dərin qar və şiddətli soyuqlarda döyüş əməliyyatlarının aparılması. Xüsusi təyinatlı qüvvələrin hissə və bölmələri ilə məhz bu mövzuda taktiki xüsusi təlim keçirilir. Xüsusi təyinatlılar şərti düşmənin diversiya qrupunun zərərsizləşdirilməsi üzrə tapşırıqları yerinə yetiriblər. Snayperlər hərəkət, atəş mövqeyinin seçilməsi, maskalanma, müxtəlif məsafələrdə yerləşən hədəflərə atəş açma tapşırıqlarını da icra ediblər. Həmçinin yüksək dağlıq və çətin keçilən ərazilərdə, eləcə də sərt enişlərdə, sıldırım yamaclarda hərəkət qaydaları məşq etdirilib.
Azərbaycan, Qazaxıstan veya iki qardaş, dost ve tərəfdaş ölkə. Bugün iki ölkə arasında strateji yol xəritəsinin tərtibi, böyük uğur hekayələrinin çox da uzaqda olmadığından xəbər verir. Azərbaycan ve Qazaxıstan bugün iki qardaş dövlət olarak dövrünün ən mühüm anlarını yaşayır. İki ölkə arasında dövlət başçıları səviyyəsində qarşılıqlı səfərlər ve birgə bəyanatlar bunu deməyə əsas verir. Bugün həm Qazaxıstan, həm də Azərbaycanın beynəlxalq platformalarda qardaşlıq nümunəsi özünü qabarı şəkildə göstərir. Paralelnim kursam i сегодня также в рамках дискуссии констатировали, что biz paralel istiqamətlər üzrə irəliləyirik. Bugün diskussiyalar çərçivəsində qeyd edildi ki, Transxəzər nəqliyyat marşrutunu meydana, deyərdim ki, dünya nəqliyyat logistika spektrinə çıxaran indiki geosiyasi şərait möhkəm bazaya malikdir. Çünki həm Qazaxıstanda, həm də Azərbaycanda əvvəlki illərdə bu sahəyə böyük investisiyalar yatırılıb. Zəngin təbii ehtiyatlara malik olmağımıza baxmayaraq, biz nəqliyyat infrastrukturumuzun bugün beynəlxalq standartlara tam uyğun gəlməsinə çalışırıq ve buna nail olduk. Hem Kazakistan'da hem de Azerbaycan'da demir yolları, aeroportlar, avtomobil yolları, deniz limanları dahil olmakla iri miqyaslı nəqliyyat layihələri hayata geçirildi. Bugün bunlara həmişəkindən daha çok ihtiyaç var. Bu bizi bir daha emin edir ki, bütün işleri vaxtında görmek ve yakın perspektivden biraz uzağa bakmak lazımdır. Yalnız belə olan takdirde uğur kazanmak mümkündür. Bugün Azərbaycanın qlobal səviyyədə reallaşdırdığı mühüm layihələr dost və qardaş ölkə Qazaxıstan tərəfindən də diqqətlə izlənilir. İki dövlət arasında əməkdaşlığın inkişaf perspektivləri nöqteyi nəzərindən imzalanan sənədlər çox mühümdür. Еще один успех я хотел бы отметить, это проведение глобального daha bir uğuru, Qlobal İqlim Konferansının keçirilməsini qeyd etmək istərdim. Bu mühüm tədbirin məhz Bakıda keçirilməsi faktı bir çox məqamlardan xəbər verir. Hər şeydən əvvəl sizin ölkənizin sosial-iqtisadi inkişaf sahəsində, həmçinin beynəlxalq arenada nailiyyətlərinin qəbul edilməsi amilidir. Həqiqətən Azərbaycanın nüfuzu durmadan artır. Bu, həm iqtisadiyyatda, həm də beynəlxalq siyasətdə baş verir. Əlbəttə, Qazaxıstan COP29-un müvafiq səviyyədə keçirilməsini dəstəkləyir. Ve bu son məqsədə nail olmaq için lazımi səylər göstərəcəkdir. Hər halda mən sizin dəvətinizlə həmin tədbirdə şəxsən iştirak etməyi planlaşdırıram. Azərbaycan ve Qazaxıstan arasında müxtəlif aspektlərdə məsələlərin müzakirəsi də bugün qarşıda duran əsas prioritetlərdən hesab edilir. Nəqliyyat, energetika, yaşıl enerji məsələlərin müzakirəsi bu qəbildəndir. Мы обсудили вопросы подготовки к климатической конференции COP29. Biz COP29 iqlim konferansına hazırlıq məsələlərini müzakirə etdik və Qazaxıstanlı qardaşlarımıza bu çox mühüm beynəlxalq konferansa hazırlıq və onun keçirilməsi çərçivəsində əməkdaşlıq təklif etdik. Həmçinin humanitar əməkdaşlıqla bağlı məsələlər müzakirə olundu. Hər bir istiqamət geniş sahədir. Hökumət üzvlərinin məruzələrini dinləyəndə əyani şəkildə əmin olduq ki, artıq çoxlu iş görülüb. Həm mədəniyyət günləri, həm müxtəlif tədbirlər, həm də xalqlarımızın görkəmli nümayəndələrinin xatirəsinin anılması, nəqliyyat, energetika əməkdaşlığı layihələrinin praktiki həlli, yaşıl enerji sahəsində əməkdaşlığın perspektivləri, biz paralel istiqamətlər üzrə irəliləyirik. Транспортного энергетического сотрудничества, перспектива сотрудничества в сфере зеленой энергии. Rəqəmsallaşma, süni intellektin yaradılması, Xəzərin dibi ilə optiklif rabitə xəttinin qurulması sahələrində bircə səylər göstərilməsi iki ölkə arasında əsas müzakirə məsələlərinə hesab edilir. Bu layihələr unikaldır. Görünən odur ki, iki ölkənin bircə əldə edəcəyi uğurlar çox da uzaqda deyil. Azərbaycan dostik pod vaşim avtoritetnim rukovodstvom Azərbaycan sizin rəhbərliyinizlə böyük tarixi qələbə əldə edib. Bu, dövlət suverenliyinin bərpa olunmasıdır. Qazaxıstan xalqı bununla bağlı böyük sevinç hissi keçirib. Hazırda dünyada məhz nəqliyyat logistika imkanlarına çıxış uğrunda mübarizə kəskinləşir. Bu, strateji sahədir. Sevindirici haldır ki, həm Qazaxıstan, həm də Azərbaycan təbii tərəfdaşlar kimi bu sahədə sıx qarşılıqlı fəaliyyət göstərirlər. Siyan limanından Qazaxıstan ərazisindən Azərbaycana dəmir yolu marşrutu üzrə bugünkü mərasim də çox mətləblərdən xəbər verir. Bu, həqiqətən çox mühüm tədbirdir və mənim dövlət səfərim zamanı keçirildi. Buna çox şadam.
Biz rəqəmsallaşma, süni intellektin yaradılması, Xəzərin dibi ilə optik lif rabitə xəttinin qurulması sahələrində birgə səylər göstərilməsindən də danışdıq. Bu layihələr unikaldır. Zənnimcə uğurlar çox da uzaqda deyil. Azərbaycanla Qazaxıstan arasında mötəbər təşkilatlarda qarşılıqlı fəaliyyət istiqamətləri dərindən təhlil edilir. Strateji tərəfdaşlıq, bircə uğur aparan yol xəritəsi və qarşıya qoyulan hədəflər ən qısa zamanda öz bəhrəsini verəcək. Kamil Eldaroğlu, ASTV Xəbər. ASTV Xəbərə baxırsınız. İsrail ordusu Qəzza zolağında hava və artilleriya zərbələrini davam etdirir. Mülki əhali arasında həlak olanların sayı artır. İsrail hərbçiləri Qəzzanın cənubunda magistral yollardan birinə yenidən hava zərbəsi endirib. Bu barədə Livanın Əl-Mayadin telekanalı məlumat yayıb. Hücum nəticəsində azı 7 nəfər həlak olub, 20-dən çox fələstinli yaralanıb. Zərbələr mülki əhali humanitar yardımın paylanmasını gözləyərkən endirilib. Yeri gəlmişkən Qəzzanın şimalına havadan Belçika, Misir, İordaniya, Birləşmiş Ərəb Əmirlikləri, Fransa və Amerika Birləşmiş Ştatlarından olan qüvvələr tərəfindən təxminən 170 qutu humanitar yardım atılıb. Bu barədə İsrail hökumətinin Fələstin ərazilərindəki fəaliyyətlərinin əlaqələndirilməsi idarəsi məlumat yayıb. Bundan əlavə, anklava humanitar yardım daşıyan 149 yük maşını daxil olub. Bir həftədir buradayım. Yalnız 3 qutu almışam. Bu yer ətraf mühitdən təsir dolunub və nəqliyyat zəifdir. Bağlamaların çoxu dənizə düşüb. Düzünü desəm, heç nə ala bilmirik. Biz daha yaxşı kömək üsulları istəyirdik. Ümumdünya Səhiyyə Təşkilatı isə Əl-Şifa xəstəxanasına yanacaq, dərman və tibbi ləvazimatlar çatdırıb. Bu barədə təşkilatın baş direktoru Tedros Adhanom Ghebreyesus X səhifəsində məlumat verib. Ghebreyesus tibb müəssisəsinin hələ də minimal səviyyədə fəaliyyət göstərdiyini və personal çatışmazlığı yaşadığını vurğulayıb. Yordan çayının qərb sahilində də vəziyyət gərgin olaraq qalır. Tulkarm şəhərində İsrail hərbçiləri reyd zamanı 2 fələstinlini güllələyiblər. Vəfa agentliyinin məlumatına görə hərbçilər təcili yardım maşınlarının yaralılara vaxtında çatmağına mane olublar. Zərər çəkənlər xəstəxanada aldıqları güllə yarasından ölüblər. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər. İsrail-Livan sərhədində də gərginlik səngimir. Hizbullah silahlıları Livanın cənubundan İsrail hərbçilərinin Qolan təpələrindəki mövqelərinə raket zərbəsi indirib. Al-Mayadin telekanalının məlumatına görə əraziyə reaktiv yayılım atış sistemlərindən 100-dən çox mərmi atılıb. Bu, İsrailin Livanın şərqinə endirdiyi hava hücumuna cavab olub. İsrail qüvvələrinin həmin aviya zərbəsi nəticəsində bir mülki şəxs həlak olmuş, 6 nəfər yaralanmışdı. Əgər biz münaqişənin danışıqlar vasitəsilə, sülh yolu ilə davamlı həllini istəyiriksə, buna nail olmağın yolu Ukraynaya hərbi dəstək göstərməkdir. Bu sözləri NATO-nun baş katibi Jens Stoltenberg, Roma papasının Ukraynaya ağ bayraq qaldırmaq və danışıqlara başlamaq çağırışına münasibət bildirərkən deyib. Ukraynalıların təslim olması barədə danışmaq vaxtı deyil. Bu, Ukraynalılar üçün faciə olar. Bu, həmçinin bizim hamımız üçün təhlükəlidir. Çünki Moskvanın çıxardığı nəticə ondan ibarət olacaq ki, onlar hərbi güc tətbiq edəndə, minlərlə insanı öldürəndə, başqa ölkəni işğal edəndə istədiklərini əldə edirlər. Rusiyanın bir neçə vilayəti Ukraynanın kütləvi dron hücumuna məruz qalıb. Müdafiə Nazirliyinin məlumatına görə 25 pilotsuz uçuş aparatı Rusiya hava hücumundan müdafiə qüvvələri tərəfindən vurulub. Belqrad vilayəti üzərində 7, Kursk'da 11 dron məhv edilib. Moskva, Orlov, Bryansk, Leningrad və Tula vilayətlərinə də PUA hücumu olub. Nijni Novqrad və Orlovda dronlar neft anbarlarının ərazisinə düşüb, nəticədə yanğın baş verib. Haitinin baş naziri Ariel Henry ölkədəki ixtişaşlar fonunda istefa verib. Vəziyyətlə bağlı Yamaykada keçirilən beynəlxalq danışıqlardan sonra Qayana prezidenti İrfan Əli bu açıqlama ilə çıxış edib. Bildirib ki, azad və ədalətli seçkilərin təmini üçün Haitinin qanunun aliyyə prinsiplərinə uyğun idarə olunmasına zəmanət vermək lazımdır. Samit iştirakçılarının qərarına əsasən müxtəlif Haiti hərəkatlarının təmsil edən
7 səs vermə hüququna malik üzvdən, habelə səs vermə hüququ olmayan 2 müşahidəçidən ibarət müvəqqəti prezident şurası yaradılacaq. Keçid prezident şurası müvəqqəti olaraq müəyyən prezident səlahiyyətlərini, o cümlədən müvəqqəti baş nazirin seçilməsi, təyini və inklüziv kabinetin tərkibini həyata keçirəcək. Fevralın sonundan bəri Port-au-Prince hava limanı yaxınlığında davam edən atışmalara görə Andri Kenya səfərindən sonra ölkəyə qayıda bilməyib. Hazırdan silahlı dəstələr paytaxt ərazisinin 80%-dən çoxuna nəzarət edirlər. Venezuela, Argentina təyyarələrinin öz ərazisi üzərində uçuşunu qadağan edib, müvafiq qərar ölkənin Emtrasur şirkətinə məxsus təyyarənin Buenos Aires-də müsadirə olunması ilə əlaqədar verilib. Qadağa ilk növbədə Meksika və Amerika Birləşmiş Ştatlarına uçan Aerolíneas Argentinas təyyarələrinə, o cümlədən Argentinada qeydiyyatdan keçmiş şəxsi təyyarələrə təsir edib. Argentina Xarici İşlər Nazirliyi Venezuela hakimiyyətinə 2 diplomatik nota göndərib və mövcud vəziyyətə aydınlıq gətirmək üçün Venezuela səfiri ilə görüş keçirib. Xatırladaq ki, 2022-ci ildə Argentina məhkəməsi terrorçularla əlaqə şübhəsi ilə 5 İran və 14 Venezuela vətəndaşının da olduğu Emtrasur təyyarəsinin ekibajına ölkədən çıxmağı qadağan edib. Məhkəmə həmçinin Amerika Birləşmiş Ştatları Ədliyyə Nazirliyinin sorğusuna cavab olaraq sanksiyalara məruz qalan İranın Mahan Air şirkətinə məxsus Emtrasur təyyarəsinin təhvil verilməsi tələbini təmin edib. ATV xəbərə baxırsınız. Azərbaycanda Novruz bayramına hazırlıq qadasız, bəlasız davam edir. Bugün bizi bayrama yaxınlaşdıran üçüncü çərşənbə, yel çərşənbəsidir. Xalq arasında ona küllək oyadan çərşənbə, küləkli çərşənbə də deyirlər. Bugün yağışlı başlasa da, inancılara görə yel çərşənbəsində əsən isti külək yazın gəlişindən xəbər verir. Yel Azərbaycan mifik təfəkküründə yol göstərən bələdçi rolunu yerinə yetirir. Bu axşam tonqallar qalanır, evlərdə plov, aş bişirilir. Süfrəyə quru meyvə və çərəzlər düzülür. Yel çərşənbəsində səməniyə qırmızı bağlanır. Novruzun müjdəçisi olan yel çərşənbəniz mübarək. 051-511-1956 ATV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Sağ olun, salamat qalın.